Senet Allah'ın öyle bir lütfüdür ki, ondan ne uzaldırabilirse, ne de onu da bilirsen. Günlerin bir günü gafil yuxuna gelir, adını sənət deyir ve sen bütün hayatın boyun onun iziyle gidirsin. Ben de onun iziyle gidirim. Sənət insan evladını tanrı tövbesi kimi verir. Kalbini, ruhunu, gizli məqamlarını ifadə etmək üçün sənət insanın tərcümansız başa düşüləndirilir. Dünya bu dillə min illərdir ki, bir-birini anlayır. Bizi dünyaya, dünyanı bizə bağlayan tellər sənət adlı sirli sehirli aləmdən keçib gəlir. ...1941 ildə anadan olanda mənim atam bir il idi, müharibəyə getmişdi, 41-ci ilin o müharibə dövründə həlak olmuşdu orada. Mən ona görə ananın iki övladını, mənim bir də böyük qardaşım Bağıfı öz zəhməti ilə, əməyi ilə böyütməli oldu. Babam rəhmətli anamın xətrini çox istəyərmiş, ona görə ona Zinger adlı Alman tikiş maşını bağışlamışdı ki, bu iki uşağını dolandırsın. Yuxuda da görürdüm ki, mən rəssam olacağım. Alabəzək rəngləri çox sevirəm. Xoşlayıram. Ən çox sevdiyim rənglər firuzə idi, sonra bordodur, qəhvəyi rənglərdir, müxtəlif çalarlarını, ingilis qırmızısı deyirlər. Çox sevirəm o rəngi. Kərpic rəngi. Kərpicin rəngi olur. Bak, onun ingilis qırmızısı deyirlər. Hər bir sənət gözəldir. Ancaq mənim seçdiyim sənət, mən hesab edirəm ki, hamına gözəldir. Çünki niyə? Əsərlər rəssamın övladı sayılır. Ürəyimin bir parçasını oraya sən verirsən, həsr edirsən və ürəyindən nəsə çıxardırsan oradan incəliklərini, təbiətin o incəliklərini təsvirlərdə orada obrazları sən təsvir edirsən və onu yaradırsan. İstəyirsən ki, tamaşaçı da səndən zövq alsın. Sən özün təbiətdən zövq aldığın kimi istəyirsən, sənin əsərindən də zövq alsınlar, o əks elətdirdiyin şeylərdən səndən zövq alsınlar. O da incəlikləri var təbiətin ki, mən təbiətin həddən artıq vurğunuyam, təbiət aşıqıyam, təbiət sənətkarı coşdurur, ilham verir, bilirsiniz? İlham verdikcə də sənətkar onu yaratmaq istəyir və çatdırmaq istəyir tamaşaçıya, nəslimiz üçün çatdırmaq istəyir. Gələcək nəslimiz üçün ki, duysunlar, hiss eləsinlər ki, va, təbiət belədir ya, Allah Allah tərəfindən yaradılmış böyük bir möcüzədir. Rəssamın əsası rəsimdən başlayır da, düzdür. Özül odur, rəsim. Sonra rəngkarlıq, sonra kompozisiya. Musiqidə də var kompozisiya, rəssamlıqla da var. Deməli, rəssamlıqla musiqi bir-birinə vəhdət təşkil edir. Musiqi duyumun olmasa, sən rəssamlığın demək olar ki, sən bir qolun yoxdur. Mən belə hesab edirəm. Musiqi qabiliyyətim var, içərimdə var, suluxum da var. Misal, mən gitarada çalmışam vaxtı ilə, tarı özüm sərbəst öyrənmişəm, bəli. Bir yerdə musiqi sənətində oxumamışam. Ancaq suluxum hesabına mən, hətta qastrolor da mənə göndəriblər, salis kimi. Tofiq Quliyevin, Rauf Hacıyevin, sonra başqa bəstəkar, Cahangirin mahnılarını mən oxumuşam orada. Onda lap təzə ekranları buraxmış Şövkət Əkbarov, böyük müğənnimiz. Onun Şələbiyyə mahnısı vardı. Oxuma, oxu, düz oxuyum. Bənti Şələbiyyə, əyuna səliyyə, Habik mini əlbiyyə, əlbi ənti aynəyə. Habik min əlbiyyə, əlbi ənti aynəyə. Bətə ən, bətə ruh,
Ulu elb mecruh ayyem elbelbet enbet ruh ayyem elbelbet enbet ruh ben de şalabiyya ayyun el azıyya ben de şalabiyya ayyun el azıyya بخبك من قلبي يا قلبي انت عيني Anam dərzi olduğuna görə bədii toxuculuq sənətini seçməyimdə anam böyük rol oynadı. Muxnavlı institutun o vaxtları mənim deməli 60-cı ildə mən girmişəm instituta. Və 66-cı ildə aktaranda bədii toxuculuq sənətini seçdim. Ora daxildir xalça, ora daxildir qabilen, ora daxildir müxtəlif parça növləri üzərində rəsm. İnandırıram sizi, hələ uşaq yaşlarından dəfələrlə seyr eləyərdim ulduzları gecələr. Gecələr seyr eləyərdim. Hətta yatardı, anam gilə yatardı, qardaşım yatardı, mən oyaq qalardım. O vaxtda mən, yəni kəhkəşanın, ulduzların vurğunuyam. Çünki elə bir möcüzədir ki, ulduzlar, doğrudan möcüzədir. Biz deyirik ki, milyonlarla ulduz var. Bəlkə də milyardlarla ulduzlar var, hansılar ki, onların biz, yəni, əksini hələ gəlib çatmır, yer kürəsində çatmır, bəlkə gəlməkdədir hələ, biz onları görməmişik. Dəfələrlə yuxuda mən ulduzları görmüşəm, baxan ulduzları görmüşəm. Bilirsiniz, mələk şəklində, mələklər, qısan mələklər şəklində görmüşəm mən ulduzları. Ona görə mən ulduzları sevirəm, Kəhkəşanı sevirəm. Hal-hazırda bax, üç əsərim mən burada durur, Kəhkəşana aid. İstəyirəm o tamaşaçılar görsün deyə əyani şəkildə Kəhkəşan yaradacağım mən, parçanın üzərində batikdir. Diplom işimizdə işləyəndə Maurice Ravel var, məşhur fransız bestəkarı. Onun valerosu var. Yarım saatlik əsərdir. O qədər bizi məftun edilmişdi bu əsər. Qoymuşduq onu magnetofonda, diplom işimizi işləyirdik. Ələ gedirdik, yağ kimi gedirdik işimiz. Akademiyada oxuyanda, onu mən 6-cı kursda olanda diplom işimi seçdim. Dəniz rakuşkaları yoxdur. Rakuşkaları mən iri həzmdə təsvir edirdim. Ürəyimin bir parçasını verdim orada. Sanki mən o dənizdə dibində olmuşam və onları görmüşəm. Həqiqətən, Əlcəzairdə olanda həqiqətən mən onların özünü şahidi qordum. Yəni dənizin dibində o qədər aralıq dənizi duruldu ki, bağırsan, görürsən orada dəniz atları, dəniz kirpisi, dəniz ulduzları. Hamısını biri, yəni öz şəklində görürsən. Əlli ilə yaxın. Dərs demişəm, tələbə yetişdirmişəm, mindən yuxarı tələbə yetişdirmişəm. Hər bir tələbə adil insanlardan fərqi olmalıdır. Xüsusi zövqi olmalıdır. Həm də ki, fərdi şəkildə onlarla məşğul olmalısan. Sənətkar hazırlamalısan da.
Eğer bu adam akademi seviyesinde okuyorsa, onun seviyesi en yüksek seviyede olmalıdır. Mecbur eleyebilmezsen ki sen bu stilde gitmelisin. O öz stilini aktarıp tapmalıdır. Tekrar elemiz değil, öz ferdi üslubunu yaradır. Bak götürerek dahi ressam, Azerbaycan ressamlarımızı götürerek, Toğrul Neyman Bey'i götürerek, Tahir Salah'ı götürerek, sonra Nadir Abdurrahman'ı götürerek, Mikail Abdullah'ı götürerek. Hamısı bir özüne məxsusluğuna seçilir. Baxan kimi sen eserini görürsen ki, o Tahir'in stilidir, Tahir'in formasıdır. Doğrulu, baxanı Toğrul. O içeriden gelir o. Menden herden sual verirler ki, sen seçilmek için, yani üslubunu seçilmek için, esasen neyi nezarda tutursan, ben cevap veririm ki nöqtəni, nöqtə, her bir xəyat nöqtədən yaranır, düzdür. Daireni çekmek için nöqtələrdən işarələr, nöqtə verirsen, sen onu daireye çevirirsen. Daire de ulduza çevrilir, ulduzlar da kəhkəşanına çevrilir, galaktikaya çevrilir. Bir növ şehriyyətə bənziyir, musiqiyə bənziyir. Özümə borc bilirəm ki, öz adımdan və bütün Maştağa cəmaatı adından bu gözəl və yaraşıqlı mədəniyyət evini bizə bəxş etdiyinə görə hörmətli prezidentimizə ürəkdən təşəkkürümüzü bildirək. Yəni, Allah qismət eləsə, deyirəm də, mən Kəhkəşan mövzusunu fikrim var ki, davam edeyim. Çünki möcüzələr çoxdur. Başdan ayağa möcüzədir Kəhkəşan.